Emişli şəhər Aslan Eminov adından 7 saylı tam orta məktəbin 9A sınıf şagirdi Məhərrəmli Arzu. Bu adlı yasaqlığı 1969-cu ildə yaradılmışdır. Bu yasaqlığın yaradılmasının məqsədi həmin ərazilərin heyvanlar aləmini və xüsusilə də burada məskunlaşmış məməli heyvan növlərini və quşları qorumaqdır. Yasaqlıqda həmçinin yayılmış meşəliklər və kolluqlar da mövcuddur. Ərazidə çöl donuzu, qonur ayı, tülkü, dovşan, porsu, kəklik, qırqovul, turat, bildirçin və digər heyvan növləri yayılmışdır.